Salam müəllimlər. Deməli, hüquq kompetensiyələri 2 testimizin, eee, izahına baxırıq. 1-ci sual müəllim şagirdlərə məhəiyyətdə işlənən kimyəvi maddələ haqqında danışır, lakin bu maddələrin sağlamlığa təsirinə diqqəti yönəltmiş. Müəllim pedaqoji prosesin təklif prinsipin hansını pozur? Cavab A variantıdır, çünki pedaqoqosun tamlığında öyrədici tərbiyədicidir. Burada tərbiyədicinin nüans müəllimin diqqətindən qaçıb söhbət şagirdlərin əxlaqi, mənəvi tərbiyə almasından, söhbət ki, ümumiyyətlə tərbiyə almasından söhbətkidir. Yəni davranış qaydalarına riayət etmək də bilirsiniz ki tərbiyənin tərkib hissələrindən biridir. Biz də ümumiyyətlə tərbiyədə deyilən kimi ancaq etik cəhətdən yanaşılır bura, amma davranış özüdə tərbiyələndirmək deməkdir uşağı və beləli işlədə müəllim A variantı pedaqoqofrensinin tamlığını pozur. İcum təhsil məzmununa aiddir. Birbaşa bəndi vardır ki, bunun təhsil məzmununu dövlətin təhsil siyasətinə uyğunlaşdırmaqdır. Cavabı E variantı. Üstəliksə hallarda valideynlər övladlarını çox istədiyindən bəzən bəzən isə özlərinin neqosunu təmin eləməkdən ötrümü deyək. Deyirik ki, sən həqiqmən yuxarı qiymət almalısan və belə işlədə uşaqlar çox neqativ təsir edən fərqinə də heç bəzən baxmırlar və fərqləndiricilərdə də deyə dəxli yoxdur. Əsas odur ki Ki, mənim övladım ə, desinlər yaxşı qiymət aldı və mən bunu deyib təriflərinə bilim bu mənada bəzən olur ə, və bu da şagirdlərin pis tərəfsidir. Çünki şagirdlər summativ qiymətləndirmədə valideyn marağından çıxış ediblər, öz maraqlarından dərsə yanaşa bilmirlər. Şagird yönlü prinsipi pozulur. Yəni şagirdin marağı kənarda qalır, valideynin marağı ön plana keçəcək e variantı. 4-cü. Mütəssis biləsinə təhsil verənin, yəni müəllimin keyfiyyət göstərsəsinə aid deyil. Burada da cavab D variantı, çünki bayaq dedi ki, təhsil məzmununu cəmiyyətin tələbatına, təsəvvüran tələbatına dövlətin təhsil siyasətinə uyğunlaşdırmaq bu aydın məsələdir ki, aidli təhsilin məzmununa. 5-ci müəllim təhsil yoxlan zaman Cəmil ayrılır orada. Deyir ki, o heç vaxt tapşırıq yerinə yetdirmir. Cəmil də bəlkə də hazırdır. Deyir ki, bəli, siz düz deyirsiniz tanız yenədə bu Cəmilə qarşı aili seçkilik deməli hər dərs yenidən başlamadı. Bəlkə də Cəmil nəsə bir şeylə qarşılaşır və nə sona təsir edib ki, Cəmil e, məzmunu mənsəməyə qarşısında məqsəd kimi qoyub. E, burada qətiyan aili seçkilik olmaz. Ona görə də D variantı təlimdə bərabər imkanların yaradılması pozulur. 6-cı ibtahi təsir üzrə imtahində nəticələndə hansı fənn ali bacarıq özəsini tapmamışdır? Söhbət ədəbiyyat fənnindədir. Çünki ibtahi təhsil səviyyəsində ədəbiyyat fənnin yoxdur. Əlbə bir fən yoxdursa, ona aid bacarlarda ola bilməz. 7-ci sual kimya fənn müəllimi vulkan reaksiyası zamanı ayrılan yaşıl tozun konsentrasiyasını bilir, amma uşaqlar imkan verir ki, ona toxunsunlar. Bu da şagirdlərin sağlamlığını təhlükəyə atır və beləliklə də dəstəkləyici müttənin yardılmasını pozur. Bir sətir dəstəkləyici müttə sonda yazılıb ki, uşaqların sağlam uşaqlar üçün sağlam təhsil şəraitinin yaradılması vacibdir. Deməli, 8-ci sual düzgün olanı müəyyənləşdirin. Bu da Asan suallardan biridir. C variantı təhsil alan rezidentlər, bəli, ali tibtdərsində rezidentlər təhsil alanlardır. 9-cu milli və mürbəşərlə dəyərləri əks etdirməklə məyənlə burada A variantıdadır. Məsələ deyim təhsil məzmununun 10-cu biri yanlışdır. Burada <coughs> cavab C variantı. Çünki təhsil alanların həyati bacarıqları yerlənməsin prioritet hesab edilməsi aiddir təhsil alanın bilik-bacar vəziyyət səviyyəsini qormuş dövlət tələbinə. Am burda yəqin mütəssisin infrastrukturuna bu doğru deyil, yəni düzgün uyğunlaşdırılmamışdır. Cavab C variantı. 11. Müəllim mövzunu tədris edir, lakin real nəticələr əldə bilmirsə, pedaqoq profesiyə təşkilinin hansı pozulmuşdur? Bura da cavab yenə də pedaqoq profesiyinin tamlığı prinsipidir. Çünki orada real nəticə əldə edilməlidir. 12. Asan suallardan biridir. Pedaqoq proskorlar kan aid məsələdir ki, müəllimin funksiyası əlaqələndiricidir müəllim istiqamət vericidir, şagird isə yaradıcıdır, təcrübətsidir. Yəni 1-ə A, 2-yə B, C, cavab A variantı. 13-cü sual: Müəllim riyazi tapşırıq verir və əvvəl 5 dəqiqəyə, sonra 3 dəqiqə, sonra 1 dəqiqə həll elədi, sonra nəticələr eyni olur, müzakirə edir. Nə müqayisəsinin təklifi, çünki müəllim deyir ki, baxın, təkrarlayaraq işləmək sizi nə qədər irəli dartır və bundan istifadə edəli, misalları çox işləyin, təkrər işləyin. Bu vaxta qazanmanıza kömək edəcək. Yəni konkret yollar göstərməklə onların fəaliyyətini stimullaşdırır. Şagirdlər də bu fərqi görürlər və belə işlədə fəaliyyətləri yüksəlir. Cavab C variantı. 14. Hansı təhsil səviyyəsi deyil, aşağı saldandan bilir? Peşə təhsili. Bildiyimiz kimi pillələrdir səviyyə deildir. 15. Fəaliyyətin stimullaşdırılması aiddir. Aydi məsələ də budur ki, pedaqoji prosesin təşkili prinsiplərindən biridir. Cavab D variantıdır. Müəllim sistemində pedaqoji prosesin təşkili prinsipləridir. Eee 16-cı sualda müəllim şahidin məktəbəli kitabçasına 2 dərs müddətində nə yazır? 1-ci 3 yazı rom um, rəqəmlə izah edərkən cisiy səhifələrə yol verir. Sonra onun biraz aşağı səviyyəyə yazır. Çatınlıqla izah edəcəyəm. Yəni, bu o deməkdir ki, müəllim şagirdə formativ qiymətləndirir və formativ qiymətləndirmədə meyarlar özdə biris qiymətləndirmə deməkdir. 2 e, dərsdə deməli formativ qiymətləndirmədir. Əsasən və beləliklə də burada cavab C variantı inkişaf yönümlülük prinsipinin həyata keçməsidir. 17-ci sual ümumi təhsilin məzmunu və pedaqoji təşkili prinsipləri, kurikulumun prinsipi üçünə aid olan şagird yönümlüldür. Hər üçündə var. Əslində bir şey deyim sizə, yəni burada bir qədər bu testlər yəni suala düşməz, yəni bu cür Venn diaqramından sadəcə Ə, mən yaddaş testi olaraq bu testi bura əlavə etmişəm ki, yəni e, yadınızda prinsiplərin düzgün olaraq e, qalsın. Ki, hansı prinsiplər də var idi bu mənada. Əslində yəni bu tip ə, həm təsdim məzmunda, həm pedaqoji təklif prinsiplərində, həm də core kon prinsipində e, bunların hamısının səhsinə qalsın nəzərə alınmalıdır. Amma sənəd olaraq hansında var ya yoxdur? Biz o barədə də deyə bilərik. Cavab A-dır. Şarjı hömrük hər üç sənəddə öz e, əksini tapmışdır. 18 uyğunlaşdırın təhsil proqramı dövlət standartı. Ümumi təhsil səviyyəsində təlim nəticələri proqrama aiddir, yəni kurikuluma aiddir. Ümumi təhsil sistemində təhsil alanın bilik-bacarıq vəziyyəti standarta aiddir, nəticələrin qiymətləndirilməsi yenə kurikuluma aiddir. Birə A, C, 2-yə B. Cavabımız da B. 19. Təlim nailiyyətən qiymətləndirici monitorinqi necə dedik ki, təhsil kurikulumuna, yəni təhsil proqramına aiddir. Cavab D variantı. 20-ci sualda müəllim mövzusu ilə bağlı essi yazdırır, sonra da məlumatı analiz edir, əhəxətli diaqramda qeydlər aparır. Yəni şagirdin aliyyəti təhlil edilir və qeydlər aparılırsa, burada söhbət inkişaf yönlükdən gedir ki, biz daha onada baxa bilərsiz. Cavab A variantı olacaq 20-ci sualda. Hansı sualda, başqa bəlkə hansısa bəndisə deyirsiz mən bunu yazmışam, niyə bu olmasın? Onu sual verərsiz, mən də sizi cavablandıraram. Bu qədər müəllimlər, sağ olun.